Azərbaycanda ət məhsullarının qiymətinin baha olması ilə əlaqədar Şirvan şəhərində kənarda yerləşən heyvan bazarına kanal orucu olaraq yollandıq. Suallarımızı satıcılara ünvanladıq. Qiymətlərin yüksək olmasının hansı səbəbdən baş verdiyini onlardan eşitdik. Çox qardaş, çox. Çox dəyişikliyi var ətin qiymətində. O ət də belədir, nə? Danı da gördüyü kimi qardaş, aparırıq. Almış yox, bunu da aparırıq. Sata bilmirik. Balıcı çox zəifdir qardaş, zəifdir. Burdadır, bir dənə bazar. Yox, çox zəifdir bazar qardaş. Həqiqətən. Ot baha da deyimliyi, nə bilim mən. Damatı, matı zəifdən pıl yoxdur deyimi. Bazar alver yoxdur. Əksinə, nə şey bəli? Bana 4 dənə mal getirmişsən, 4 ilə elinci də gedirsən. Ya niyə ucuzluq var? Deyirəm ki, yana alıcı yoxdur da. Yox da alıcı, alıcı görür zəifdir. 4 dənə mal getmişdik, qaytarır oradalım. Zəifdir alıcı görürsən. Hər şey baxadır, qardaş, ot baxadır, kətçinin də qınamalıdır. Bəli. 4 manata, 5 manata kip alır, o ayı görə o da... Ot baxa, yem baxa, məcəl ucuzluq da... Kip olsa 1 manata, o da əti də ucuzluq yerə. Çox sıqlar. Bəli. 135 manat almışsın, 120 manat pul verirlər, deyə quzuları. Alıcılıq yoxdur. Satış etmə, zəif, kətdə təsərrüfat baha satır, heyvan saxlayanlar. Biz də gətiririk, bura sata bilmirik. Alırıq ki, 5 manat pul qazanaq, köpüyü də qazana bilmirik. Nə bilim vallaha, arpa 50 köpük olub deyirlər, yonca 5 manat olub. Bir qiyməti qədər çox ucuzlaşıb. Bazarda gətiririk heyvanı, saxlayırıq, əziyyət çəkib gətiririk bazara. Bugünkü gün bazarda quzun ətin 8 manata dərin içində satmaq olmur. Xeyr, bir aydır ki heyvan çox ucuzlaşıb qədər. Bir ayın ərzində hə? Bir ay ərzində heyvan çox ucuzlaşıb. Bəli, bəli, çox var. Quzun əti çox ucuzlaşıb. Alan da yox. Qaç qırdı, onlar da onu qazanmaqdan sonra, doğmaqdan sonra ilə çəsatım alıbdır. Alıcılıq yoxdur, qabiliyyəti aşağıdır. Deyər bilmək, onu deyər, onu bilmək, qancaq qıtdıqdır. Qıyır. Abi, heç nə? Zor. Ötən illərə nisbətən təbii ki, onun yemində qalxma var, amma ətin qiymətində düşmə var. Çünki maya dəyərini ödəmir saxlamaq. Gərək devlət dəstək göstərir. Amma yerdəki məmurlar çox təəssüf ki, dəstək göstərmir. Ona görə də gərək təkan lazımdır. Təkan da təbii ki, o qəmət bəxşdir. Yox, 50 kiloti var, 600 manata var. Bahalanmaq ətdə, çayda, unda, hamısı gəlir heyvan üstündə. Qət, çay bahalı, un bahalı. Hamısı gəlir. Bizə necə olacaq ki, yem bahadır, saxlamaq olur. Yeri yox, örüşü yox. Bu bizim də işlədiyimiz odur. Qiymət odur. Sərf eləmir də, cəmatı sərf eləmir. Ətli idi hamısı. Əsas ət məhsulları çox gedir, məsələn, onlar alınır. Südiyə o qədər baha başa gəlir də südü. Yem verib südün sağı sata bilmir istədiyi qiymətləri. O da bahasılıq yaranır. Çətinlidir, ne eləyək? Çox bahalıqdır, ötən illərə baxanda çox bahasılıqdır. Sərf eləmir yəni. Baxır da indi alıcı vaxtda... Sərfələm, yəni saxlamaq sərfələm. Saxlamaq daha baş gəlir də, hə. Yəni... Ət ucuzdur, o deməkdir. Ucuzdurdur da, yəni sən saxlamağa sərfələmir də, ona görə ucuzdur. Yəni, mən özümə kətdə yaşayıram. Saxlayıram da, satıram da, lazım olanda alıram da. Böyük gün satırıq, balazasını alırıq yerinə. Sərf eləmir də, ödəşdirəmir. Yəni, sərf eləmir qardaşdır biz, saxlama sərf eləmir, suluq.
balı sərfləm. Hər bir şey baha, yem baha, ot baha. Gəlsən bazara uçuşur. Burada bu zətin satışı gəlib, valla hoqdum, 12 manata düşürdü uzaq bir şey. Uzaq 12 manata düşürdü. 11 manat, 12 manat, 10 manat. Yəni, baxırdı, çəksindən aslında. Düşüş deyəndə, təbii ki, düşüş vaxtı olur, biraz baha vaxtı olur. Amma bu vaxt, hal-hazırda qiymətdə çox aşağıdır. Sütülə elə tələbat yoxdur. Çünki, qaraşmışsın, saxlama sərfiləm, onun yemi də alır, baha baxdı. Amma ətliyə tələbat var, o da ki, aşağı vırırlar, qiyməti aşağı vırırlar. Şimdi orada nesə sətələ bilmiyor. Heyvan qiyməti ucuz. Heç əziyyətinə dəymir, onu saxlamaq, nəmi yemin zədmətdir. Babuşum əziyyətinə dəymir, qiymətlər də ki, çox aşağı. Sütlü, kəsmə gedən də ki, alınır, baxır, zəifdir, çox həddindən artıq zəifdir. Sütlü heyvanlar, amma ondan elə bir şey, yüksək səviyyədir. Aşağıdır qiymətləri, ötən ildən içinə baxanda, ötən il bundan bahaydı, indi amma ötən il satılan heyvanları indi və həmin qiyməti satmaq olur. Ucuz. Var səbəbləri onda ola bilər. Onda ki, nə bilim, onun otu var, nə bilim, hər şeydə. Bir yəqəyə başdan əvvəl heç bir şey eləmək olmur. Adı otdadır, presdir, qalxır, kəllə çərxədir, birinci biçimdir, 2 manatdır. Onu da alıb heyvana verəndə, əlirsən, ortada etmək.